Bizlər həmişə Allahdan, bizdən əvvəl yaşamış salih insanları, mömin bacı və qardaşlarımızı, İslamı yaşayan müsəlmanları bağışlamağını diləyirik. Və əgər biz onlar kimi deyiliksə, deməli bizim problemimiz var. Dini qorumaq və onu gələcək nəslə ötürmək üçün mən nə etmişəm sualını özümüzə verməliyik. Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, hər biriniz bir çobansız və hər biriniz öz sürünüzdən məsulsuz. Yəni, bizim məsuliyyətimizdə olan insanlar var. Ailəmiz, övladlarımız, yaxın əlaqələrimiz olanlar və digər insanlar. Biz birlikdə işlədiyimiz, hər gün ünsiyyətdə olduğumuz insanlarla bağlı sorğuya çəkiləcəyik. Əgər sən vaxtın həqiqətən az olduğunu düşünənlərdən və hər anı bir şey qazanmaq və qazandırmaq üçün istifadə edənlərdənsənsə, bu həyat şəklini sabahda gələcək nəsillərə ötürə bilirsənsə, o halda sən pulsuz mükafatlar qazanacaqsan. Yəqin ki, hər birimiz asan pul qazancı təklif edən fırıldaqçılarla qarşılaşmışıq. Qısa zamanda pul qazanmaq üçün işlər təklif edirlər. Belə ki, siz bu işə daxil olursunuz və misal üçün $500 depozit qoyursunuz. Sonra tanışlarınızdan birinə bu işi təklif edib, onu da bura cəlb edirsiniz. Onu bura cəlb etdiyinizə görə isə siz $50 qazanmış olursunuz. Daha sonra bunu başqa 9 nəfər desəniz, artıq siz öz pulunuzu geri qaytarmış olacaqsınız. Əgər gətirdiyiniz 10 nəfər də bu işə əlavə 10 nəfər gətirsə, hər birinə görə əlavə $5 qazanacaqsınız. Və əgər sizin gətirdiyiniz insanların gətirdiyi insanlar da başqa 10 nəfər gətirsə, onların arasına görə 2.5 dollar qazanacaqsınız. Bu beləcə davam edir və bu yolla siz 1 ildə $75,000 qazana bilərsiniz. Burada isə sual yaranır. Bu halaldır, yoxsa haram? Əslində isə bunun cavabı belədir ki, siz buna inanmışsınızsa, aldanmışsınız. Əgər pul qazanmaq bu qədər asan olsaydı, niyə onlar səni bu işə dəvət etsinlər ki? Onlar bunu özləri üçün saxlayardılar. Bu sistemdə ancaq uduzmaq olur, qazanmaq deyil. Bir adam gəlib sizə, əgər pulunu mənə versən, sənin pulunu bir həftəyə 2 qatına çıxaracam, deyir. Halbuki o adamın sürdüyü maşına baxanda, onun heç nəyi 2 qatına çıxarmadığını görürük. Bəs sənin pulunu necə 2 qatına çıxara bilər? Bir sözlə, bu cür fırıldaqçılara aldanmaq olmaz. Bu sistemin adı Ponzi sistemidir və bu sistemdə bir müddət sonra pulunuzu itirmiş olursunuz. Bu, sadəcə kiçik bir daşı yerindən çıxanda çökən bir insan piramidasıdır. Amma bu sistem İslam çərçivəsində 100% xeyirlə, təkcə sənin üçün yox, zəncirin ucunda olan hər bir insan üçün fayda verir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bu haqda olan hədisini hər birimiz əzbərdən bilməliyik. Kimsə gözəl nümunəvi bir hərəkət edir. Bu, onun sadəcə xarakterini və davranışını deyil, onda olan bütün müsbət cəhətləri əhatə edir. Hansı ki, o hamı ilə paylaşır və digərləri ondan faydalanır. Sənin ötürdüyün bilik də sünnət və savab sayılır. Çünki sən bu məlumatı gələcəyi doğru şəkildə ötürmək trendini başlatmısan. Biliyin səndən əvvəl ötürülməsinə baxmayaraq hədisdə deyilir ki, sən buna davam etdikdə onun bütöv mükafatına, biliyi öyrətməyin də bütöv mükafatına, bunu öyrənən birinin də bütöv mükafatına, bunu öyrənənin də ardıcıl olaraq biliyi ötürdüyü insanların da bütöv mükafatına və ardıcıl olaraq 3-cü, 4-cü, 5-ci, 6-cı və s. nəsil insanların da mükafatına sahib olacaqsan. Və bu, sonsuza qədər davam edəcək. Sonsuz dediyimiz isə, təbii ki, Allahın dünyaya verdiyi vaxtın bitməsinə qədər olan vaxtdır. Bu, 100% zəmanətlidir. Bir hesablama maşını təsəvvür edin. Bu maşın savabları və mükafatları sayır. Birinə Quran oxumağı öyrətdiyinizdə, hər hərf üçün 10 savab qazanırsınız. Deməli, hər bir hərf üçün Quranı oxuyan şəxs 10 savab, onu öyrədən şəxs 10 savab, onu da öyrədən şəxs 10 savab qazanır. Bir səhifədə təxminən 1200 hərf var. Bu, o deməkdir ki, bir səhifədə təxminən 12.000 savab var. Beləcə, sən Quranı oxuduqda 12.000 savab qazanırsan. Sənə öyrədən də 12.000 savab qazanır, ona da öyrədən 12.000 savab qazanır. Və bu sıra uzanıb Muhammed sallallahu aleyhi və səlləmə qədər gedib çıxır. Əgər bir insanın savablarını saymaq üçün hesablayıcı düzəldilsəydi, o bu savabların sayını hesablamağı bacarmazdı. Və unutmayın ki, bu şeylər həmsinin günahlara və pis şeylərə də aiddir. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.